Bəzi gençler işimi qurum, şəxsi evim olsun, sonra ailə qurum deyir. Yaş da keçib gedir. Bu gənclərə nə tövsiyə edərdiniz? Sizin fikriniz bizim üçün çox önəmlidir. Allah ömrünüzə bərəkət versin. Allah cümləmizdən razı olsun. Baxın qardaşlar, bacılar, xanımlar, bilmirəm, indi məni tanıyanlar tanıyır, şəxsimdən danışmayayım, amma imkanım olsa 17, 18, 20 yaşdan yuxarı kimsənin evlənməsinə, yəni evlənməyi gecikdirməsinə fürsət verməli. Allah subhanə və teala nə deyir? Estağfirullah. وَنْكِحُ الْاَيَامَ مَنْكُمْ وَالصَّالِحِنَ مِنْ اِمَائِكُمْ وَاِنْ يَكُلْ فُقَارَاءَ يُغْنِيهُمُ اللّٰهُ مِنْ فَضْلِ. Siz əməli salihlərinizi evləndirin, subaylarınızı evləndirin. Əgər kasıb olarlarsa, Allah onları öz fəzli ilə evləndirər. Bizim atalarımızın da bu Quran ayəsindən mənbəsini götürən, bu Quran ayəsindən pardaxlanan, bu Quran ayəsindən qaynaqlanan bir atasözümüz var. Evlənmədən ev olunmur. Evlənmədən ev olunmur. Bir gənc, evim olsun, şəraitim olsun, biznesim olsun, nə bilim, kariyerim olsun, oyum olsun, büyüm olsun, evlənəcəm deyirsə, o sadəcə evlənməmək üçün bəhanə gətirir. Nəfsi onu aldadır. Nəfsi onunla oynuyor. Onu aldadan, nəfsini aldadan, onun nəfsində onu aldadan bir məqam var. Yoxsa o evliliyi təxirə salmaz. Həqiqətən evlənmək istəyən nə maşına baxmır, nə pula, nə evə evlənir. Nəfs aldatmır insan onu. Niyə? Çünki Allah subhanahu ta'ala varlanmaq üçün evlilik deyir, evlilik. Allah onları, kasıb olarlarsa Allah onları öz lütfi ilə varlandırar deyir. Tam tərsidir. Ona görə subay olan və mən varlanayım ondan sonra görə evlənim deyən hər kəsə deyirəm bu sözü. Evlənin ki varlanasınız. Evlənin ki varlanasınız.